Mediacorp şirkətinin yeni ofisinin açılış mərasimi olub. 5 ildə Azərbaycanda fəaliyyət göstərən şirkət YouTube və Google üzərindən tərəfdaşlıq, kontent qoruma, reklam və marketing musiqi hazırlanması ilə məşğuldur. Daha nələr var ətraflı növbəti sujetdə izləyək. Mediacorp şirkətinin yeni ofisinin açılış mərasimi oldu. 5 ildə Azərbaycanda fəaliyyət göstərən şirkət YouTube və Google üzərindən tərəfdaşlıq, kontent qoruma, reklam və marketing, produksiya, musiqi hazırlanması ilə məşğuldur. Bir sözlə YouTube kanalının qorunması, qısa zaman kəsiyində abunə sayının artması şirkət tərəfindən həyata keçirilir. Müəllif hüquqlarının qorunması, bestekarların hüquqlarının korunması, sanatçıların hüquqlarının korunması, dizi vesaire içeriklerimizin hüquqlarının korunması işiyle meşgulüz. YouTube'un, Dailymotion'un, Facebook'un, tüm dijital platformların, müzik tarafında Apple Music'in, Deezer'ın, Spotify'ın resmi iş ortağı bir şirketiz. Ve Azerbaycan'daki ofisimizin bugün yeni ofisimizin açılışını kutluyoruz. Onu da qeyd edən şey şirketle əməkdaşlıq edən məşhurlar da gösterilen xidmətdən razı olduklarını bildirdiler. Uğurlarım daha çok oldukça həvəsə gəlmişəm, özüm həvəslənmişəm, yeni-yeni kliplər çəkdirmişəm, mahnılar oxumuşam. Gəlir, sir deyil. Sir deyil, yox. Bunu Funda xanım bizim bir tədbirimizdə də açıqladı. 5000 dollar da olur, 6000 dollar da olur. Yəni, normal olur. Bizim də çalışdığımız odur ki, bunu daha yüksək eləyək. Qeyd edək ki, şirkət ARB televiziyası ilə də tərəfdaşlıq edir.